Salam, hər vaxt xeyir olsun əziz kanal izləyiciləri. Xırdalan şəhərində 8 mərtəbəli binanın ikinci mərtəbəsində Kristal 1-də belə bir 3 otaqlı bina evi satılır. Biz hazırda evin içərisindəyik. Daxil oluruq mətbəxə. Mətbəx mebeli evin içərisində qalacaq. Mətbəxdən eyvana yolu var. Bu eyvanıdır. Bu kombi aparatıdır. Bir də qaz sayğacı eyvanda yerləşdirilib. Bu qonaq otağıdır. Döşəməsi laminatdır. Kombisi var. Kombi sistemi ilə çəkilib. Bu bir yataq otağıdır. Kupçalıdır. Müqavilədə 84 kvadratdır. Kupçada 79 kvadrata yaxındır. Bu ikinci yataq otağıdır. Buradan da ikinci eyvana, iki dənə eyvanı var. Yolu var. Bu da eyvanıdır. Dediyim kimi ikinci mərtəbədə yerləşir. Bu arada hamamla tualet ayrı-ayrıdır. Bura tualetidir. Bura hamamıdır. Duş kabinası da var. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.